Nazirlər Kabinetinin qəbiristanlıqların bələdiyyələrin nəzarətinə keçməsi haqqında qərarından sonra vəziyyət nə yerdədir? Bələdiyyələr yerli icra orqanlarından qəbiristanlıqlara nəzarət mexanizmini öz əllərinə alırlarmı? Bu sualla Ədliyyə Nazirliyinin bələdiyyələrlə iş mərkəzinə müraciət etdik. Təbii ki, bələdiyyələrin üzərinə bununla bağlı artıq çox ciddi vəzifələr qoyulmuşdur və inanırıq ki, bələdiyyələr bu səlahiyyətlərin öhdəsindən gələcəklər. Təbii ki, müəyyən çətinliklər mövcuddur və gözlənilir belə çətinliklər. Çünki həm bələdiyyələrin bu sahədə təcrübəsizliyi də nəzərə alınmalıdır. Və hazırda bu sahədə atılan ilk addım dövlət tərəfindən, dövlət orqanları tərəfindən qəbristanlıqların bələdiyyələrə təhvil verilməsidir. Qəbristanlığın ümumi ərazisinin 80% qəbir yerləri, ən azı 15% isə yaşıllıq sahəsi olmalıdır. Amma əhalinin bundan da çox yeni salınacaq qəbristanlıqda qəbir yerlərinin qiyməti maraqlandırır. Görəsən, bələdiyyə də qəbir yerlərini satacaq? Qəbristanlığın idarə olunmasında dəfn xidmətləri var. Ümumiyyətlə, dəfn yeri pulsuzdur, yer alması pulsuzdur. Qalan xidmətlər pulludur. Bugün paytaxt Bakıda 100-ə yaxın irili xırdalı qəbristanlıq var. Bunların 32-si bizim nəzdimizdədir. Bunlardan 3 fəxri xiyaban, 2 şəhədə xiyabanı və qalan Bakının rayonlarına yerləşən qəbristanlıqlar və 4 ümumi şəhər qəbristanlığı. Bunlardan biri Qurt qəbrisi qəbristanlığıdır, Hövsən qəbristanlığıdır, Yasamal qəbristanlığıdır və Buzalma qəbristanlığıdır. Yeni qaydalar ailə üzvləri üçün qəbir yeri ərazisinin götürülməsinə icazə vermir. Bu məsələdə istisna yalnız həyat yoldaşı üçün edilir. Qəbir daşlarının növünə gəldikdə isə adi daşdan tutmuş qara mərmərə kimi heç nəyə məhdudiyyət yoxdur. Yeni qaydalara əsasən məzar üzərində göydələn uzatmaq mümkün olmayacaq. Baş daşının hündürlüyü maksimum 1 metr ola bilər. Sinə daşı isə 1,2 metr. Hər bir qəbir üçün 5 metr kvadrat yer ayrılır. Qəbir ölçüləri, daş ölçüləri 2 metr uzunluğu qəbrin, 1 metr 40 santim dərinliyi və 80 santim enliyində qəbir qazılır. Yəni, ayağını daşına görə uzat. Qəbirlərin sırasına xüsusi nəzarət olunacaq. Məzarlar ayrı-ayrılıqda hasara alınmayacaq. İstənilən halda qəbir yerlərinin pulsuz olması və bir sıra xidmətlərin bələdiyyə tərəfindən həyata keçirilməsi müsbət hadisədir. Xülasə, ölümdən başqa hər şeyə çarə var. Bizə isə təkcə amin demək qalır. Amin. Bismillahirrahmanirrahim.